Hüseynlən xanımına ad günü sürprizi. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Klaret ifaçısı Hüseyn Məhəmməd oğlu aktrisa həyat yoldaşı Asel İbrahimovaya ad günümü münasibəti ilə sürpriz edib. Axşam az xəbər verir ki, musiqiçi video yayımlayaraq bunları bildirib. Aselə demişəm ki, düş maşında gözləyirəm. Gedək sənə gül alım. Cavab verdi ki, adam da belə təbrik edər. Gedim gözləyim ki, mənə gül olacaqsan. Hüseyn daha sonra maşında xanım üçün hazırladığı hədiyyələri göstərib. O, Aselə qızıl üzük və gül dəstəsi bağışlayıb. Qeyd edək ki, Asel və Hüseyn cütlüyünün bu nikahdan Məhəmməd adında bir oğlan övladı var. Sözü gedən görüntüləri sizlərə təqdim edirik.